Salam dəyərli izləyicilər, əziz tələbələr və şagirdlər. Bugün sizinlə riyaziyyat sevərlər üçün yeni bir dərsdə görüşürük. Burada mən sizə müxtəlif tipli maraqlı məsələlər həll edəcəm. Məsələ 1. 3 və 7 dəqiqəlik qum saatı ilə 4 dəqiqəni necə müəyyən etmək olar? Həlli. Tutaq ki, bizə 3 dəqiqəlik və 7 dəqiqəlik qum saatları verilmişdir. Qum saat, bu 3 dəqiqəlik qum saat olsun və bir də 7 dəqiqəlik qum saatı verilir. Yedi dəqiqəlik qum saatı verilir və biz təyin eləməliyik 4 dəqiqəlik. Necə təyin eləmək olur? Eyni vaxtda 3 dəqiqəlik və 7 dəqiqəlik qum saatlarını işə salırıq. 3 dəqiqəlik qum saatında qum qutaran anda 7 dəqiqəlik qum saatında qum qalır. Deməli, o qalan qum hissəsini təsəvvür eləyək ki, bax, bu hissə qalır. Burada isə qumlar tam qutarır, qum hissə aşağıda yerləşir. Yəni, 3 dəqiqə başa çatanda buradakı 3 dəqiqəlik qumlar bura tökülür. Qalan hissə, burada qalan hissə, bax bu hissə. Bu hissə 4 dəqiqəni müəyyən edir. Məsələ 2. 2-nin üstü 2025 və 5-in üstü 2025 ədədləri hasili neçə rəqəmli ədəddir? Həlli. Demək, bizdən tələb olunur 2-nin üstü 2025 vuraq 5-in üstü 2025, bu hasildə alınan ədəd neçə rəqəmli ədəddir? Natural üsul qüvvətin bu xassiyəsinə əsasən A üstü N vuraq B üstü N bərabərdir A vuraq B-nin üstü N. Xassiyəsinə əsasən biz yaza bilərik, bu bərabərdir 2 vuraq 5-in üstü 2025. Bu da bərabərdir 10 üstü 2025. Və bilirsiniz ki, onun kvadratı 100 deməkdir, birin dalında 2 sıfır. Onun kubu birin dalında 3 sıfır deməkdir. Bu minvalla, yəni siz yaza bilərsiniz bunu bir dalın arxasında 2025 sayda sıfırlar. 2025 sayda sıfırlar. Və burada isə bir rəqəmi var. Deməli, 2-nin üstü 2025 və 5-in üstü 2025 ədədlərin hasilindən alınan ədəd 1 plus 2025 o deyilədi 2026 rəqəmdən ibarət olur. Məsələ 3. Tənliyi həll edin. Sol tərəfdə belə bir ifadə verilib, bərabər 1 bölü 2025-ə. Həlli. Göründüyü kimi tənlik kökaltı ifadələrdən ibarətdir, rasional tənlik kimi baxmaq olar və məxrəcdə x olduğundan x fərqlidir, 0 olmalıdır. Surətdə alırıq. Kökaltda mənfi x var. Kökaltda mənfi x-in mənası olması üçün cüt dərəcədən. Onda mənfi x böyükdür, 0 olur. Bərabərlik ona görə yazmırıq ki, fərqlidir 0. Buradan da çıxır ki, x kiçikdir, 0 olmalıdır. Və eyni zamanda kökaltda x kvadratı bilirsiniz ki, belə bir eynilik var, bərabərdir modul x-a. Və bu da verir x, mənfi x böyük 0 olduğundan bu da verir mənfi x. Bunun tənliyi sol tərəfində nəzərə alıram. Onda olacaq, bu ifadə verdi mənfi x-i. İkinci ifadədə gördüyünüz kimi mənfi x verdi və bölək 2x kvadratı. Bu bərabərdir 1 bölək 2025-ə. Buradan alıram. Surətdən alırıq. Mənfi 2x bölək 2x-in kvadratı bərabərdir 1 bölək 2025. Buradan da aldım 2'lər ixtisar, x-in biri ixtisarı oldu və qaldı aldıq ki
Mənfi 1 bölü x bərabərdir 1 bölü 2025'e. Sonda nəticədə alıram x bərabərdir mənfi 2025. Beləliklə verilən irrasional tipli tənliyin kökü həlli x bərabərdir mənfi 2025 olur. Məsələ 4. A bərabərdir kök altda 2025, üstəgəl kök altda 25, üstəgəl kök altda 2025 plus və s. ədədinin tam hissəsini tapın. Deməli, A bizdə bərabərdir kök altda 2025, üstəgəl kök altda 2025, üstəgəl kök altda 2025 belə bir ifadədir. Plus və s. Göründüyü kimi bu bərabərlikdə bu hissədə A-ya bərabərdir. A-ya bərabərdir. Onda buradan çıxır ki A bərabər olur kök altda 2025 üstəgəl A-ya. Və bu da belə bir bərabərlik aldım. Bu da irrasional tənlikdir. Hər iki tərəfi kvadrata yüksəldirəm. Bərabərdir 2025 üstəgəl A. Buradan da çıxır ki A kvadratı minus A minus 2025 bərabərdir 0'a çevrilmiş kvadrat tənlik. A 1, 2 bərabərdir 2'də mənfi 1 plus minus 1 plus minus 1'in kvadratı 1. Bu da 4 vur 2 8100. Aldıq bərabərdir 1 plus minus kök altda 8101 bölünsün 2. Bu təqribən verəcək bu bizə 1 plus minus 90 tam mində 6 bölü 2. Ədəd də müsbət olduğundan biz A-nın müsbət ifadəsini götürürük. 1 plus 9 90 tam mində 6 bölək 2. Buradan da çıxdı ki A bərabərdir 2'də 91 tam mində 6. Ədədin tam hissəsi verilən ədəddən böyük olmayan ən böyük tam ədədə ədədin tam hissəsi deyilir. Bu ədədin tam hissəsi onda olacaq. Tam hissə A bərabər 91'i 2'yə böləndə burada tam hissə 45'ə bərabər olacaq. Beləliklə tam hissə 45'ə bərabər. Məsələ 5. X'in üstü 4 plus 1990 x kvadrat plus 1989 x üstəgəl 1990 çox hədlisini buruqlara ayırın. Həlli. Misalımızı yazırıq. X'in üstü 4. 1990 x kvadratını yazıram. 1989 x kvadratı plus x kvadratı. 1989 x olduğu kimi yazıram. 1990'ı yazıram. 1989 üstəgəl 1 bərabərdir. Və burada x'in üstü 4 x kvadrat plus 1 qruplaşdırıram. Oldu, yazıram bərabərdir x'in üstü 4 üstəgəl x kvadrat üstəgəl 1 qruplaşdırdım. 1984 x kvadrat 1989 x 1989'da 1 qruplaşdırıram. Və 1989'u ortaq vurub çıxardıram. Qaldı x kvadrat plus x plus 1 bərabərdir. Bu ifadənin yerinə mən yaza bilərəm. X kvadrat plus 1'in kvadratı minus x kvadratı. Yenə də açanda, iki ədəd cəminin kvadratını açanda bu alınır. Bu bir istifadə alınır. Və burada üstəgəl 1989 x kvadrat plus x plus 1 bərabərdir. A kvadrat minus B kvadrat bildiyiniz kimi müxtəsər vurma düsturuna görə bərabər A minus B vuraq A plus B.
Və bunu tətbiq eləyirik bu hissiyə möhtərizdə. Onda olur bu bərabərdir x kvadrat plus x minus plus 1 bu hissə verir. Bir də x kvadrat minus x plus 1 ifadəsini verdi bu bizə. Burada da 1989 x kvadrat plus x plus 1 bərabərdir. Və diqqətlə baxsanız görərsiniz ki, bu ifadə ortaq vuruq çıxır. Ortaq vuruğu çıxardırıq. Oldu x kvadrat plus x plus 1. Qaldı yerdə x kvadrat minus x plus 1 plus 1989. O deyilir plus 1990. Deməli, beləliklə verilən ifadənin vuruqları aydındır və nəticədə bu cavab alınır. Məsələ 6. 3-ün üstü x bərabərdir, x-in üstü 9 olarsa, x-i tapın, həlli. Deməli, bizdə verilir 3-ün üstü x bərabərdir, x-in üstü 9. Buradan x-i tapaq. Verilən bu bərabərliyi hər iki tərəfini qüvvətlər 9x-də 1 dərəcədən qüvvətə yüksəldir. 1 bölək 9x dərəcədən hər iki tərəfi qüvvətə yüksəldir. Bilirsiniz ki, a üstü m üstü n bərabərdir a üstü mn. Bu düstura əsasən alırıq 3-ün üstü x qüvvətdə 1 bölək 9x-ə 1, sağ tərəfdə x-in üstü 9, bunun da qüvvətində 1 bölək 9x-ə 1. Və buradan çıxır ki, 3-ün üstü x vuraq 9x-də 1 bərabər oldu x-in üstü 9 vuraq 9x-də 1. Buradan da alıram. Sol tərəfdə ifadədə x-lər ixtisar oldu. Qaldı 3-ün üstü 9-da 1 bərabərdir. Burada isə 9-lar ixtisar oldu. X-in üstü 1 bölək x aldım. Alıram. Bu 9-da 1. Burada x-i ixtisar eləyəndə 1 vuraq şəklində yazıram. Bax, burada x-i ixtisar bunu 1. İndi niyə? Həmən birin yerinə mən yazıram. 3-ün üstü 3-də 3. Məsələni həll etmək üçün. Vuraq 9-da 1 bərabərdir x-in üstü x-də 1. Bunu yazdıq belə, buradan çıxır ki 3-ün qüvvəti 3. Bax, bu 3-ü istifadə elədim, 3-ün qüvvəti. Burada da oldu 27-də 1 bərabərdir x-in üstü 1 bölək x-ə. 3-ün üstü 3 bizə verəcək 27. Aldıq nəticədə 27-nin üstü 27-də 1 bərabərdir x-in üstü 1 bölək x. Diqqət eləyin. 27-nin üstü 27-də 1, x-in üstü x-də 1. Simmetriklik nəzəriyyəsinə görə buradan çıxır ki, x-in qiyməti 27 olmalıdır. Beləliklə, bu bərabərliyə əsasən x 27-yə bərabərdir. Məsələ 7. Cəmi tapın. A bərabərdir 2-nin 3 qat cəmini tapaq. Əvvəlcə axırdan başlayırıq, bu cəmi tapırıq. Olacaq k 1-dən yota qədər 2, bu bərabərdir. Yot sayda 2-lərin cəmidir. 2 plus və s. 2 verəcək 2 yot. Sonra ikinci cəmi tapırıq. Olacaq yot 1-dən i-yə qədər 2 yotun cəmi. Bu da bərabərdir 2 vuraq 1-dən i-yə qədər natural ədədlərin cəmi. 1 plus 2 plus və s. i. Alıram 2 vuraq. Verir bu cəm. Bizdə 2-də i plus 1 ədədi silsilənmə. 1-dən i-yə qədər natural ədədlərin cəmi. 2-lər ixtisar oldu. Aldım i kvadrat plus i. Və nəhayət a-nı tapırıq. A bərabər olacaq. Cəm i 1-dən k-yə qədər i kvadrat plus i. Bu da bərabərdir. Ayrı-ayrı cəmlər kimi yazaq.
i birdən k'ya qədər i kvadrat üstə gəl i birdən k'ya qədər i. Birdən i'yə qədər natural ədədlərin kvadratları cəmi, birdən k'ya qədər kvadratları cəmidir. 1'in kvadratı, 2'nin kvadratı, üstə gəl və s. K'nın kvadratı. Bu da verdi birdən k'ya qədər natural ədədlərin cəmi. Və bərabərdir. Məlum düsturdur, bu cəm verir bizə 6'da k plus 1, 2k plus 1. Bu birisi isə birdən k'ya qədər ədədlərin cəmi 2'də k plus 1. k plus 1'i möhtəricə xaricə çıxardırıq. Qaldı 6'da 2k plus 1, üstə gəl 2'də 1. Bu da bərabərdir. k plus 1, 6'da, bunu da 6'da 3 yazırıq. 6'da 2k plus 4. 2'yə ixtisar eləyirik. Aldım. Nəticədə 3'də 1, k plus 1, vuraq k plus 2'yə. Beləliklə, A cəmi bu ədədə bərabərdir. Məsələ 8. Hansı böyükdür? Loqaritma 4 əsasdan 60, yoxsa loqaritma 3 əsasdan 30. Həlli. Mən götürüb yazıram birinci. Loqaritma 4 əsasdan 60 bərabərdir. Loqaritma 4 əsasdan 60'ı yazıram 4 vuraq 15. Bu da bərabərdir. 4 əsasdan 4. 1 verir 1 üstə gəl loqaritma 4 əsasdan 15. Loqaritma 3 əsasdan 30'u yazıram. Bu bərabərdir 3 loqaritma 3 əsasdan 3 vuraq 10. Bu da bərabərdir. 3 əsasdan 3 cəm şəklində yazanda verir 1. Loqaritma 3 əsasından 10. Hasilin loqaritması ədədlərin loqaritmlər cəmi bərabərlik düsturuna isə yazdım. Deməli bunlar hansı böyükdür? Hər ikisində 1 var. 1'i nəzərə almasaq, ikisində də eyni ədədir. Loqaritma 4'dən 15 və loqaritma 3'dən 10'u araşdırmalıyıq. Hansı böyükdürsə də verilən ədədləri müqayisə edə bilərik. Loqaritma 4'dən 15. Bu kiçikdir 2'dən. Çünki, yazıram çünki, loqaritma 4'dən 16 bərabərdir 2'yə. 4'ün kvadratı yazılır, 2 alınır. Loqaritma 3'dən 10 isə böyükdür 2'dən. Ona görə ki, çünki loqaritma 3'dən 9 bərabərdir 2'yə. Amma bu 19'dan böyükdür. Onda aldım ki, loqaritma 4'dən 15 kiçikdir loqaritma 3'dən 10. Sonda cavab oldu ki, loqaritma 4'dən 60 kiçikdir loqaritma 3'dən 30. Beləliklə cavabımız alındı. Loqaritma 3'dən 60 kiçikdir loqaritma 3'dən 10. Beləliklə bugün dərsimiz başa çatır. Sağ olun, yeni dərslərdə görüşək.